Sizin gördüyünüz tədbirlər nəticəsində ölkəmizdə itki daha az oldu. Sahibkarlara, fermerlərə dəyən zərər sizin sərəncamınızla görülən tədbirlər sayəsində qarşılanır. Yaşasın Azərbaycan! Bu təşəkkür mətni hansısa tədbirdəki çıxış və ya prezidentə məruzə deyil. Bu, Bərdə rayonu Cəyirli kəndində yaşayan 8-ci sinif şagirdi Nurlan İlyasının İlham Əliyevə göndərdiyi məktubdur. Orta məktəb və hətta ibtidai sinif şagirdləri koronavirusla bağlı atılan addımlara görə İlham Əliyevə təşəkkür məktubu yazırlar. Biz təhsil eksperti ilə birgə həmin yaşdakı şagirdlərin belə məktub yazmağının nə qədər real olduğunun təhlilini aparmışıq. Başlayaq eyni məzmundan. Hər birində eyni sözlər. Biz sizi sevirik. Ondan sonra siz də şagirdləri çox sevirsiniz. Virusa qarşı mübarizədə sizin əməyiniz böyükdür, dəstəkləyirik. Bunu şagird necə müəyyən edə bilər, harada müəyyən edə bilər? Təhsili evdə davam etdirməklə bağlı fikirlər də eynidir. Məktub göndərən demək olar ki, bütün şagirdlər evdə qalsalar da təhsillərin davam etdirdiklərini vurğulayırlar. Virusun qarşısını almaq üçün hökumətin gördüyü tədbirlər haqqında yazılan fikirlər də demək olar ki, eynidir. Prezidentə ünvanlanan məktubların ən maraqlı tərəflərindən biri isə heç bir qrammatik və orfoqrafik səhvin olmamalıdır. Burada birinci sinifin şagirdi adından Quluzadə Zəhra yazır. Məsələn, Quluzadə Zəhra lider sözünü necə bilir, mənasını necə bilər, qətiyyən olar, deyildi. Baxıram onun yazısında demək olar ki, orfoqrafik səhvi yoxdur. Onun cümlə üzərindən sırası filan hamısı yerindədir. Halbuki bu il hamı bilir ki, bu il dərs olmayıb demək olar ki, şagirdlər güclə birinci sinifdə hələ hərfləri öyrəniblər. İndi qaldı ki, nəinki deməli bu cür məktub yazsınlar. Məsələn, 6-cı sinif şagirdi his sözün qrammatik qaydalara uyğun olaraq yazır. Halbuki biz onu tənqid eləmişik. Deməli, his bir samitlə sonda olanda və his iki samitlə olanda fərqləndirmirlər. Yəni, hisslərin, istəyir tüstünün hissi olsun, ya istəyir his həyəcan o mənada olsun. Mən baxıram ki, qrammatik qayda bu cür tələb edir. Yanlış da olsa, yəni biz onu tənqid edəmişik, yanlış da olsa, şagird düzgün yazırdı. Bu da onu göstərir ki, bu müəllimin yazısıdır, müəllim qeyd edibdi. Yəni, niyə 8-ci sinif şagirdinin yazdığı mətn bizə qeyri-adi gəlir və həmin məktubu onun yazmadığı fikrinə düşürük? Bu 8-ci sinif şagirdidir. Bu yazır ki, sizin sərəncamınıza görülən tədbirlər sayəsində. Sərəncam axı o 8-ci sinifdə keçmir. Deməli, üslublar, ilk üslublardır, bunlar 11-ci sinifdə keçilir. Minimum 10-cu sinifdə keçirdik. Yəni, bu kesmədiyi şeyi haradan bilə bilər. Bütün bunlar onu göstərir ki, məktubların məzmunu da, ondan sonra üslubu da, hamısı onu deməyə əsas verir ki, bunlar sifar şəkilində hazırlanırdı. Mərkəzdən göstəriş verilirdi bu məktubları təşkil edin. Göstərişi, deməli, bizim müəllimlərimiz icra ediblər. Eyni zamanda şagirdlərin adları gəlirdi sadəcə olaraq. Təhsil eksperti Novatəli Qulamoğlu deyir ki, bütün bunlar Sovet ənənəsinin qalığıdır. Mənim yadıma düşdü, rəhmətli Xanış Şahiyev bu vaxtı prezidentə məktub yazmışdı. Doğrudan da biz sonra axtarıb aradıq, gördük ki, Leyli Şahiyevinin Qəsəbə Orta Məktəbinin ən belə samballı bir müəllimi yazmışdı o məktubu. Bunlar birinci dəfə deyil, ikinci dəfə deyil, yəni çox təsir olur. Sovet dövründən qalmış ənənədir, çox təəssüf ki, mənfi ənənədir.